Dua eləyirlər ki, yağış yağmasın. Yağış ki, yağdı, evdən çıxma. Çünki yol elə bir vəziyyətə düşür ki, hərəkət eləmək mümkün deyil. Görüntülərdən də görürsünüz. Hövsan qəsəbəsi Oktay Şaban küçəsində yaşayan sakinlər hər yağış yağanda bu əziyyəti çəkir. Qəsəbədə kanalizasiya şəbəkəsinin olmaması vəziyyəti daha da qəlizləşdirir. Sakinlər deyir ki, döymədikləri qapı qalmayıb, maraqlanan yoxdur. Əməkdaşımız Əhməd Məmmədov araşdırıb ki, sakinlərin səsinə niyə səs verən tapılmır və problemlər nə vaxt həllini tapacaq? İzləyək. Təsəvvür edin, bu mənzildən çıxıb hər hansı bir işin dalınca getməlisiniz. Amma sizi qarşılayan mənzərə kifayət qədər acınacaqlıdır. Söhbət həm yolsuzluq şəraitindən və yolsuzluq şəraitinin yaratdığı problemlərdən gedir. Görüntülər hal-hazırda olduğumuz Hövsan qəsəbəsi Oktay Şaban küçəsində mövcud olan bu mənzərədir. Belə ki, burada həm kanalizasiya şəbəkəsi yoxdur və kanalizasiya şəbəkəsinin olmaması ətrafda belə bir vəziyyət yaradır. Üstəlik, burada insanlar uzun illərdir yaşamağa məcburdular. Sakinlər deyir ki, 10 ildən çoxdur bu vəziyyətdə yaşayırlar. Göydən bir damcı yağış düşən kimi sözün əsl mənasında palçığa düşürlər. Xüsusən qış aylarında burada hər evin qapısı birbaşa palçıqlı yol açılır. Gördüyünüz kimi də bərbat gündə vəziyyətdə uşaqlar, balaca uşaqlar aparıq məktəbə. Gedirlər, ayaqqabıları palçıq, kanalizasiya da yoxdur, yağış yağdı, bu vəziyyətə qalır. Kanalizasiya çəkilməli ki, sonra da yol çəkilsin bura. Məktub da yollanmış, hələ məktubumuzun cavabı gəlməyir. Kanalizasiya sistemi yoxdur, ambarlar qazılıb. Məsələn, yağış da yağır, buxarlanmağa yeri yox. Vurub üzə çıxıb, iyidən də yanaşır, siz şahidsiz durmalıdır. Asfalt örtüyü yoxdur ki, məsələn, bu cəmaat rahat gedib gəlsin. Azərsu Açıq Səhmdar Cəmiyyətindən ATV xəbərə bildirildi ki, bu ünvanda infrastruktur yoxdur. Baş plana əsasən gələcəkdə əraziyə kanalizasiya şəbəkəsi çəkiləcək. Bəs o gələcək nə vaxt gələcək? Bax, bu sualın cavabı sakinlər kimi Azərsu əməkdaşlarına da qaranlıqdır. Bu qaranlıq məsələ içində ən azından sakinlərin yol probleminə bir işıq görünə bilərdi. Amma sakinlərin də dediyi kimi bu vaxta qədər yerli icra qurumları məsələyə diqqətsiz yanaşıb. Mikrofon qarşısında isə söz verdilər. Yaxın günlərdə yolun təmirinə başlanacaq. Yaxın günlərdə orada yolun asfalt yonqarı və şebendən yolun hamarlanma işləri nəzərdə tutulub aparılması üçün. Suraxan rayon icra hakimiyyətinin köməkliyinin dəstəyi sayəsində orada işlər görüləcək. Bu ilin sonuna kimi bu işlər görüləcək. Sakinlərin isə inanmaqdan başqa çarəsi yoxdur. Ümid edirlər ki, yeni ilin nəhayət hamar yollarla qarşılayacaqlar. Əhməd Məmmədov, Farid Cəlloğlu, ATV Xəbər.